Hər birimizi qürurlandıran bu mənzərə Füzuli rayonunun işğaldan azad olunmuş Yuxarı Veysəlli kəndindədir. Digər ərazilərdə olduğu kimi Yuxarı Veysəllidə də üzüm yığımına start verilib. 30 il ərzində Qaraqabğda daşı-daş üstünə qoymayan mənfur qonşularımız bəhrəli bağlarımızı da dağıdıblar. Amma zəfərimizlə bu bağlar da ağ günə çıxdı. Hələ ki mina təhlükəsi səbəbindən ərazidə lazımi bəcərmə işləri aparmaq mümkün olmasa da, zəhmətkeşlər bağlarda az da olsa məhsul yetişdirə biliblər. tez ildə bu torpağa həsrətli. İndi Allah şükür ayağımız dəyib, üzümün yığıb hökmətə təhvil veririk. Qazilərimizi Allah canını sağ eləsin. Şəhidlərimizə Allah rəhmət eləsin. Yəni onların sayəsində bizim torpaqlarımız qaytdı. Özümüzə özümüzdə əkdiyib becərdiyimiz üzümləri artıq gəlib kəndli çəbəkləri, yəni dağıdıblar, evləri dağıdıblar, söhbət yox, o qalan üzümləri də becərmişik. Hal-hazırda da yaxşı gözəl məhsulumuz var, yığıb dövlətə təhvil veririk. Yoxdur. İşğaldan əvvəl Füzuli rayonunda 14 min hektardan artıq üzümbağı olub. Ondan bu günə 269 hektar çatıb. İşğalçıların nələr etdiyini, nələrə qadir olduğunu bu rəqəmlər aydın göstərir. Ağdlaşdırdığımız Ağda görək ki, Xocavənd ərazisində 268 hektar üzümbağı var ə oma götürəndə 5 hektardan çox üzüm sahələri dağıdılıb. Qubadlıda 84 hektar üzüm sahəsi var. 84 hektardan 32 hektar üzüm sahəsi qalıb, o da yararsız vəziyyətdədir. Gördüyünüz ərazidə 269 hektar üzüm sahəsi var. Sözü bu, bu əraziləri də hardasa 40 hektarında işlənilib, qalanı işlənilməmiş şəkildə sahələr ilə yəni vəziyyətində də qalır. Amma təəssüflənməyə dəyməz. Bu yerlərə həyat artıq qayıdıb. Artıq ikinci məhsul ilidir ki, işğaldan azad olunmuş ərazilərimizdə salamat qalan bağlardan üzüm yığılır. Və bu qablarda gördüyünüz üzüm də 30 il bundan öncə qoyub getdiyimiz bağların məhsuludur. Verimli Qaraqabğ torpağı və bağlarda aparılan bərpa işlərlə. Sonra inanırıq ki, bu ərazilər köhnə üzümçülük şöhrətini geri qaytaracaq. nəzərimizdə tutmuşuq Xocavənd ərazisində, Qırmızı Bazar ərazisində yerləşən üzüm bağlarında məhsul toplandışını aparacağıq. Məhsuldarlıq şir yaxşıdır. Hər də sahə hektarına bir 5 tondan yuxarı məhsul götürülürük. İnşallah Allah qoysa nəzərimizdə tutmuşuq 400-500 ton məhsul toplama fikrimizdir. Gələn il üçün isə hədəflər daha böyükdür. Bağlarda bərpə işləri aparılacaq. Toplanan məhsuldan isə şərab istehsal ediləcək. Elnur Tofiq, Elmin İstendiyarov, Sabil Bilalov, Az TV xəbər.